mən 2000-ci illərdə gəlib bu kollektivə qoşuldum. E, məni bura dəvət edən e, şəxslərdən biri hal-hazırda belə deyək, e, Aqil Babayev və qarşı e, bu xoşa gəlməz münasibətdə olan kollektivin bir üzvüdür, adı da Azərdir. O da ordu sıralarında zabit olmuşdu. Onun e, vasitəsi ilə gəlmişdim bura. Gəlib bu kollektivin 2000-ci illər e, əvəllərindən gəldim bu kollektivdə olduqda. Yəlanda artıq kollektiv formalaşmışdı. Formalaşmış bir kollektiv idi, bəli. Dostu, i̇ş, i̇ş görürdü, çoxsuq. Belə masıfta iş görürdü, yoxsa kiçik hələ təzə təzə-təzə başlayırdılar yəni. Təzə demək olar ki, o, o ərəfələrdə təzə vurulurdu işdir. Işte. Aha. Eee, şavurma deyilən, şavurma bir adında olan o restoranlar şəbəkəsi e, həmin ərəfələrdə elə də böyük həcmdə olmayan bir e, təşkilat idi. E, ticarəti o ərafələrdə qururdular. Amma ona baxmayaraq həmin illərdən Aqil e, Babayev, Natiq e, Sadıxov adfamiliyasını çəkmiş şəxslə birlikdə həmin şaurma nömrə 1-in şəriki olublar. E, şaurma 1 olub Natiq Sadıxov Sabazədən. Sadıq bəli, bəli. Neçə də nə bunların şeyləri olubdur, məntəqələri olubdur. E, i̇lk öncə 2-3 məntəqəsi var idi. İlk öncə Tarqoq Füzuli meydanında idi. Ha, Natigin, or Natigin adına özü işlədirdi də onun. Özü işlədirdi. Özü ağdırırdı və ətrafında da belə deyək, dost yoldaş dediyimiş şəxslərdən də orada işləyənlər var idi. Aqil Babayevlə şərik idilər. Bunlar Aqilin, Aqil ilə harda tanış olublar? Aqil Babayevlə demək olar ki, digər həmin kollektivin üzlərinin vasitəsilə yəqin ki, gəlib tanış oldular. Mən gələndə artıq o münasibətlər qurulmuşdu. Dostluq, hətta qardaşlıq münasibətləri var idi. Çox yaxınlı idilər münasibətlər. Deməli, e, dediyimiz kimi, mən də gəlib kollektivə qoşulduqdan sonra e, günbə gün, ay bay, il bəy, il, yəni kollektivin üzvləri artırdı. Yəni hər kəs öz e, belə şəbəkə, da, şə, şəbəkə demərəm, yəni dostluq, yoldaşlıq münasibətində olan kollektivdir. Deməli, sizin sualınıza gəldikdə isə ki, yəni bəs nə oldu ki, belə bir münasibətlər pozuldu? Onların bu illər ərzində Aqil Babayevin həm şaurma xətti ilə, həm özünün biznesini, biznesini də həmin o binaların, evlərin tikintisindən gələn gəlir vasitəsilə əldə etdiyi vəsaiti Belə deyək, e, sözü bir yerə qoyub, xoşa gəlməz bir e, fikirlərlə e, bu münasibəti yaradıb, onun əlində olan bütün əmlakını mənimsəmək. Niyə? Və dost deyirik, qardaş deyirik. Bax o cür ki, və yəqin ki, hər zaman bizdə böyük bir sual yaradan. Ola bilər ki, olur. məsəm, ağıl onlara xəyanət eləsin dostlarına. Xeyr, xeyr, hətta e, mən deyirəm sizə ki, o hadisə baş verən ana qədər O günə qədər Aqil Babayev həmin kollektivin üzvlərinin hər birinə əlindən gələn və gəlməyən yaxşılıqları eləyir. Valla mən bu ana e, müəllimlə bir dəfə görüşdüm. Doktorla iki dəfə görüşmüşəm. Hər ikisində mənə söz verdi ki, mən gələcəyəm, sizin televiziyaya çıxacağam və burdan bildiklərimi hamısına söyləyəcəm. Mən də açıq şəkildə dəvət elədim. Dədim, heç bir problem yoxdur. Gəlin, çıxın, necə qarşı tərəf gəlir. Deyir ki, Bizim başımıza bu oyunu açan flankəstlərdir. Hmm. Siz də gəlin özünüzü təmirə çıxardın. Deyin ki, qardaş, belə bir şey yoxdur, şəhrdir, böytdəndir və əsaslandırın. Hmm. Mənə dedi ki, mən gəlsəm ora rüşvaitçilik olar, nəm-nə olar, mən elə şeylər deyərəm ki, biabursuluq olar. Nəzə belə bir şey dedi. Dedim, problem də əxlaqdan kənar olmasın. Əxlaq çərçivəsində nə deyəsən gəldi. Amma gəlmədi. İkinci dəfə, bir dəfə də məni verdilə mətbəx urasına, şəhət edənlər 4-4 nəfərdir desən, onda da Orda mətbuat şurasında da məni onlara dəvət elədim studiya. Amma onlar gəlmədilər. Dedim gəlin, danışın. Deyirsiz ki, məsələn mən e, cənnətdən bir çeyxət tosqalmışam. Bir gün deyirsiz ki, nə bunu mən e, arvadlar danışırdılar, məni görmürdülər çünki mən gö gözə görünməzdim. O bir gün deyirsiz ki, Aqırbabevin arxasında qanadları var idi, uçurdu göyə. Bir gün deyirsiz odun içində oturmuşdu. Gəlin çıxın qardaş, bunu isbat eləyə. Bahaq görə Sizin dediləsi həqiqətə yoxsa onların dediyi, onların dediyi həqiqətə gəlmədilər. Və nə o dördü galdı, nə Anar galdı, amma Anarın orada bir sözü mənim tam dəqiqadanlar dedi ki, mənim hesabıma o pullu kişi oldu. Bu bir şeydir, va. Və Vəqar e, müəllim, deməli həmen o adını çəkdiyiniz Anarın üzərinə gəlsək, o ana <laughs> öz ətrafında olan onun qohumları da var. Qardaşı var, ə, nə bilim Əmsəoğlu var, dayısıoğlu var. Onlar da həmin bizim kollektivin belə deyək, o vaxtki üzləri idi. Onlar ə, avtomobil maşını, ə, yəni avtomobil satışı ilə, bahalı maşınların satışı ilə məşğuldular. O işin özünün qurulması Aqil Babayevin böyük bir dəstəyi ilə həyata keçdi. Arsəyə gəldi. Yəni Aqil Babayevin dəstəyi olmasaydı, ona istiqamət verilməsəydi, o heç vaxt bu işlərin sahibi olmazdı. O işlərindən məşğul ola bilməzdi. O məsələyə gəldikdə isə ki, yəni Aqil Babayevin e, barəsində deyilən o e, xoşa gəlməz fikirlər, onlar hamısı absurd, yəni e, məl mələlər şəklində olması, e, hardansa dön günəş çıxması, ağacların boyu əyməsi, onlar hamısı absurd fikirlərdir. Ümumiyyətcə hər dəfə biz o o məsələlə eşidəndə çox ə, gülünc bir ə, vəziyyət yaranır ki, yəni insanlar özlərinin xeyrinəmi danışırlar, yoxsa Aqil Babayevin xeyrinə danışmaqdır? Özləri də bilmirlər ki, nə fikir söyləyirlər. Məs həmen şeylər ə, absurd fikirlərdən başqa gülünc doğran məsələlərdən başqa bir şey deyil.